Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Baş vermiş sonuncu olayla bağlı siyasi fəal Bəxtiyar Hacıyev Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinə həmin gün baş vermiş hadisəni video görüntülərini izləmək üçün idarəyə dəvət olunub. Ancaq buna baxmayaraq idarədə video görüntülərə baxmaq mümkün olmayıb. Bu barədə məlumat verən Bəxtiyar Hacıyev deyib ki, baxış zamanı məlum oldu ki, iki statistik kameradan əlavə altındakı fırlanan kamera məhz hadisə günü ümumiyyətlə fırlanmayıb. Daha sonra Bəxtiyar Hacıyev haqlı sual ünvanlayıb. O deyib ki, əgər mənimlə baş verənlərdə hüquq mühafizə orqanlarının əli yoxdursa, Daxili İşlər Nazirliyinin təhlükəsiz kamera sisteminə kim müdaxilə edə bilərdi? Xatırladaq ki, aprelin 21-də axşam 4 nəfər maskalı şəxs Bəxtiyar Hacıyevi uğurlayaraq şəhərin kənarına aparıblar, orada onu alçaldıblar və tələb ediblər ki, Daxili İşlər Nazirliyinin rəhbəri və hökumət yönümlü fəal Fuad Muradov haqda tənqidi yazıları öz sosial şəbəkə hesabında silsin. Və nə hikmətsə, hadisə baş verən günü təhlükəsiz şəhər sisteminin fırlanan kameraları işləməyib və bu səbəbdən də Bəxtiyar Hacıyevi uğurlayan maşının nömrəsi qeydə alınmayıb. Aprelin 26-sından başlayaraq Prezident yanında Əf Məsələləri Komissiyası 100-dən çox müraciətə baxıb. Komissiyadan Turana bildiriblər ki, Əf sərəncamı 28 may müstəqillik gününə həsr oluna bilər. Azərbaycan İnsan Hüquqlarını Müdafiə Təşkilatları Monitoring Qrupunun üzvü Naviyyala Cəfərovlu bildirib ki, bu qurum 37 məhbusun əf edilməsi üçün sənədləri Əf Məsələləri Komissiyasına artıq təqdim edib. Onun sözlərinə görə siyahıya jurnalistlər, blogerlər, hüquq müdafiəçiləri, Kiv rəhbərləri və digərləri daxildir. Cəfəroğlu hüquq müdafiəçilərinin əf olunmasını xahiş etdikləri bəzi şəxslərin adlarını açıqlayıb. Bunlar Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalı Salih Rüstəmov, ömürlük həbs cəzasına məhkum edilmiş sahibkar Şəmsi Səmədzadə, keçmiş deputat Hüseyn Abdullayevdir. Xatırladaq ki, Azərbaycanda sonuncu əf sərəncamı 2021-ci il martın 18-də imzalanıb. O zaman 475 məhkum azad edilmişdir. 98 nəfərin cəzasının çəkilməmiş hissəsi isə yarıya dək azaldılmışdı. Bakı Apellyasiya Məhkəməsində Yeni Klinika Publik Hüquqi Şəxsin sabiq direktoru həbsdə olan Pərviz Abbasov və digərləri barəsində hökmdən verilmiş şikayətlə bağlı məhkəmə prosesi keçirilib. Hakim İlqar Murquzovun sədrliyi ilə keçirilən prosesdə qərar elan edilib. Qərara əsasən Pərviz Abbasovun cəzası 5 il 6 aya, digər şəxslər Qalib Nəcəfov, Əvəz Hüseyn və Samir Mirzəyevin cəzası isə 5 ilə endirilib. Xatırladaq ki, Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Pərviz Abbasov 8 il 6 ay azadlıqdan məhrum edilmişdi. Təqsirləndirilən digər şəxslər Buta klinikasında həkim radioloq işləmiş Qalib Nəcəfov, Qida Təhlükəsizliyi İnstitutunun baytar həkimi Əvəz Hüseynov və Samir Mirzəyev isə 8 il həbs cəzasına məhkum edilmişdi. NATO-nun baş katibi Jens Stoltenberg Ukraynaya edilmiş hərbi yardımların miqdarını açıqlayıb. O deyib ki, NATO müttəfiqləri Ukraynaya dəstəyi gücləndiriblər və indiyə qədər Ukraynaya ən azı 8 milyard dollarlıq hərbi yardım vəd edilib və ya göndərilib. Stoltenberg deyib ki, biz Ukraynaya dəstəyimizi daha da gücləndirməyin vacibliyini görürük və bunu edəcəyik. Rusiya prezidenti Vladimir Putin çərşənbə günü bildirib ki, əgər kənardan kimsə Ukraynadakı vəziyyətə müdaxilə edərsə və Rusiya üçün strateji xarakterli yol verilməz təhdidlər yaradarsa, Moskva ildırım sürətli zərbələr endirəcək. Radio Svobodanın məlumatına görə Rusiya lideri belə zərbələrlə bağlı bütün qərarların artıq qəbul edildiyini bildirib. Lakin o, hansı hədəflərə və hansı silahla ildırım sürətli zərbələr endirəcəyini deməyib. Ancaq Putinin Rusiyanın potensial rəqiblərində olmayan hansı silahdan danışdığı ehtimal edilir.
bildirir. Putin strateji xarakterli yol verilməz təhdid dedikdə nəyi nəzərdə tutduğunu da dəqiqləşdirməyib. Lakin Rusiya hərbi doktrinasına görə Moskva dövləti mövcudluğunu təhlükə altına ala biləcək təcavüzlə üzləşdiyi halda nüvə silahından birinci istifadə edə bilər. Bugün ABŞ-ın ATƏT-dəki daimi nümayəndəsi səfir Michael Carpenter ATƏT-in Viyanadakı daimi şurasında olduqca maraqlı çıxış edib. O deyib ki, Rusiya Federasiyasının Ukraynaya qarşı müharibəsində məqsəd Ukraynanın demokratik seçilmiş hakimiyyət orqanlarının kənarlaşdırılmasına nail olmaq və ölkədə Ukrayna pərəst qüvvələrə rəhbər vəzifələr tutmağı qadağan edən yeni konstitusiya hazırlamaqdır. Carpenterin sözlərinə görə Rusiyanın planı Ukraynanın demokratik seçilmiş hökumətinin məcburi kapitulyasiyasını, eyni zamanda Ukraynada bütün yerli idarə etmə orqanlarının buraxılmasını hədəfləyib. Səfir deyib ki, işğal edilmiş və Rusiyanın nəzarətində olan Ukrayna ərazilərində yeni idarə etmə strukturları yaradılacaq. Onun sözlərinə görə, yeni hökumət və yeni konstitusiya üçün artıq planlar hazırlanır və bu planları Rusiyanın vəzifəli şəxsləri ilə separatçılar birgə hazırlayırlar. Əgər Rusiyanın planı baş tutarsa, Ukraynanın qanuni liderlərinə və Ukraynanın qanuni hökumətini dəstəkləyənlərə hər hansı rəhbər vəzifəni tutmaq qadağan ediləcək. BMT-nin Ümumdünya Turizm Təşkilatının Baş Assambleyası Rusiyanın qurumdakı üzvlüyünün dayandırılması barədə qərar qəbul edib. Bu barədə Çərşənbə günü İspaniyanın Sənaye, Ticaret və Turizm Nazirliyinin saytında dərc olunmuş press release-də deyilir. Sənəddə bildirilib ki, Ümumdünya Turizm Təşkilatı Baş Assambleyası ev sahibi ölkə kimi İspaniyanın sədrliyi ilə Madriddə keçirilən növbədən kənar iclasda Ukraynada davam edən hərbi əməliyyatlarla əlaqədar Rusiyanın təşkilatdakı üzvlüyünün müvəqqəti dayandırılması barədə qərar qəbul edib. Rusiya Fövqəladə Hallar Nazirliyinin verdiyi məlumata görə Bakı vaxtı ilə saat 15:00-da Rusiyanın Saratov vilayətində 2 helikopter toqquşub. Toqquşma nəticəsində 2 pilotdan biri sağ qalıb. Məlumatlara görə toqquşan helikopterlər təlim helikopterləri olub. Şəhər rəhbərliyinin verdiyi məlumata görə hadisə yerinə xilas edicilər, bir neçə yanğın söndürmə briqadası və təcili tibbi yardım maşını yola düşüb. Ermənistanın paytaxtı Yerevanda olaysız bir gün belə keçmir. Belə ki, bugün yenidən bir qrup gənc Yerevanın küçələrində baş nazir Nikol Paşinyanın əleyhinə şüarlar səsləndirərək etiraz aksiyası keçiriblər. Aksiya zamanı bir qrup gənc Qondarma Dağlı Qarabağ Respublikasının bayrağını havaya qaldırıb. Bu zaman xüsusi təyinatlı polislər onu həbs ediblər. Məlumata görə, etiraz aksiyası zamanı həbs olunan gənclər Erbuni polis şöbəsinə aparılıblar. Aprelin 23-dən Türkiyə hava məkanını Suriyaya uçan Rusiyanın mülki və hərbi təyyarələr üçün bağlayıb. Məsələyə münasibət bildirən Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Mariya Zaxarova deyib ki, Moskva Ankaranın Türkiyə hava məkanını Suriyaya uçan Rusiya təyyarələri üçün bağlamaq qərarını anlayışla qarşılayıb. O bildirib ki, əslində bu qərar bir aydan çoxdur ki, verilib və Ankara bu marşrutdan istifadə etməmək xahişi ilə Rusiya tərəfinə müraciət edib. Zaxarovanın sözlərinə görə, bu müraciətlərin səbəbləri onlara məlum idi və hazırda Rusiya tərəfindən bu marşrutdan istifadə edilmir. Kiyev İqtisadiyyat Məktəbi Rusiya-Ukrayna müharibəsi başlanandan bəri Ukraynanın infrastrukturuna dəymiş ziyanın miqdarını hesablayıb. Belə ki, məlum olub ki, Rusiyanın hərbi təcavüzü nəticəsində Ukraynanın infrastrukturunun birbaşa itkiləri 88 milyard dollardan çoxdur. Kiyev İqtisadiyyat Məktəbinin fəxri prezidenti Timofey Milovanov deyib ki, birbaşa infrastruktura dəyən zərərin ümumi məbləği 88 milyard dollardır. Son bir həftə ərzində mülki və hərbi infrastrukturun dağılması və zədələnməsi nəticəsində isə Ukrayna iqtisadiyyatının birbaşa itkiləri 3,1 milyard dollar artıb.
Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.